muzeylərdən danışdıq. Hazırda Şuşada Bülbülün ev muzeyi bərpa olunub. Natabanın, Üzeyir Hacıbəyevin ev muzeyi bərpa olunmayıb. Ola bilərmi ki, onların Polad Bülbüloğlu kimi evladı yoxdur? Bu səbəbdən təmir olunmayıb. Ola bilər, elə düşünmək olar ümumiyyətlə ki, Bülbülün Polad Bülbüloğlu kimi evladı var və atasının muzeyini bərpa eləyir. Amma Bülbülün bu Şuşadakı müzeyi açılanda və sonra yubileyləri keçiriləndə Polad Bülbüloğlu indiki Polad Bülbüloğlu deyildi. Yəni Azərbaycan hökuməti onu eləyirdi. O dövrləri nəzərdə tuturam. Ancaq Üzeyir bəylə Natavanın övladı barədə deyəndə, danışanda bütün Azərbaycan xalqı Üzeyir bəyin övladıdır. O cümlədən Xurşud Banu Natavana da bunu aid eləmək olar. Çünki Natavanın təhcə xeyriyyəçiliyi, yəni bədi yaradıcılığı, xan qız olması, bunların hamısını qoyaq bir qırağa, yalnız xeyriyyəçiliyi, yalnız insanların həyatında oynadığı müsbət rol, Şuşuya su çəkdirməkdən, şirin suamamı titirməkdən başlamış, ta gənclərin ailə qurmasına yardımcı olması, torpaq sahələri verməsi, işlə təmin edilməsi və s. Bütün bunlar hamısı bizim hamımızın Natəvanın balaları olduğumuzu göstərir və düşünürəm ki, biraz gec, biraz tez. Üzeyir bəyin baş Şuşadakı ümumiyyətlə bərpa olunacaq, yaradılacaq ən gözəl muzeylərdən biri məhz Üzeyir bəyin, biri də məhz Natəvanın ev muzeyi olacaq. Yəni bu, belə mənim fikrimcə düşünmək ki, misal üçün Bülbülün ev muzeyi məhz Polada görə, bəli, Polad Bülbüloğlu belə deyək ki, maliyyə xərcini çəkib, biraz qabağa düşüb, tez eləyib. Ancaq birazdan sonra yeri gəlmişdən yadıma düşüb bir söz deyim. Mən Əminə Dilbazi haqqında kitab yazmışam, bilirsiniz, məşhur Azərbaycan xalq rəqsinin ən görkəmli nümayəndəsidir mənim fikrimcə. Buna oxşar bir sual vermişdim ona, onun yaşadığı dövrdə. O deyirdi ki, mən Azərbaycan tarixində, yəni deyir, mənim oxuduğum, özünün, yəni özünün oxuduğu, gördüyü, yaşadığı, rast gəldiyi o dövrdə, Əminə xanımın gəncliyi dövründə, orta yaşında, deyirdi ki, mən Azərbaycan tarixində Üzeyir bəy kimi samballı, nə bilim onun sözlərini desək, görkəmli, xeyrxah, xeyriyyəçi kişilərə rast gəlməmişəm, nadir belə. Yəni Üzeyir bəy təkcə bir əsrdə bir xalqın iki himnin yaradan görkəmli bəstəkar deyil. Üzeyir bəy dahi şəxsiyyətli yaradıcılığın bütün sahələrində, jurnalistikada, publisistikada, bədi yaradıcılıqda, müəllimlikdə bilirsiniz ki, Üzeyir bəy Qori Müəllimlər Seminariyasını bitirəndən sonra təyinatla indi bu yaxınlarda işğaldan azad elədiyimiz Hadruta müəllim göndərilmişdi və Azərbaycanda ilk hesab dərsliyini yazan bir adamdır. Yəni Üzeyir bəy o qədər çox şaxəli, çox cəhətli yaradıcılığa, fəaliyyətə məxsus olan, necə deyim, malik olan bir şəxsiyyətdir ki, elə bir ölməz adamdır ki, Üzeyir bəyin, bəli, təəssüf ki, övlad olmayıb, amma Üzeyir bəyin ilə, yenə deyirəm, bütün Azərbaycan Üzeyir bəyin övladdır.